Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan sülhün tərəfdarıdır. Biz ərazi bütövlüyü, suverenlik və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı kimi beynəlxalq hüququn fundamental baza prinsipləri əsasında Ermənistanla sülh sazişi üzrə danışıqlara başlamağa hazırıq. Bu fikirlər Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Fransa Respublikasının prezidenti Emmanuel Macron'a ünvanladığı təbrik məktubunda öz əksini tapıb. Ermənistanın bütün məsələdə bir də Ermənistanın bu məsələdə konstruktiv mövqe nümayiş etdirməli olduğunun vacibliyini vurğulayır. Fransanın regionun sülh gündəliyini dəstəkləyəcəyinə ümid var, deyə məktubda vurğulanıb. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan ordusunun bölmələrinə qarşı mümkün təxribatlara dərhal adekvat cavabın verilməsi ilə bağlı tapşırıqlar verib. O, bu barədə Müdafiə Nazirliyində keçirilən xidməti müşavirədə danışıb. Azərbaycan-Ermənistan dövlət sərhədində və Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində vəziyyəti təhlil edən Müdafiə Naziri bölmələrimizə qarşı mümkün təxribatlara dərhal adekvat cavabın verilməsi, bunun üçün döyüş hazırlığının daim yüksək səviyyədə saxlanılması, eləcə də bölmələrin və idarə etmə məntəqələrinin praktiki məşq etdirilməsi ilə bağlı tapşırıqlar verib. Bizim bayrağımızda qan, qara ləkə, bataqlıq yoxdur və heç vaxt olmayacaq. Bunu martın 7-sində ölkə prezidenti Vladimir Zelenski video müraciətində bildirib. Ukrayna bayrağı dinç, məhsuldar, qızıl tanksız torpaqdır. Bu dinç, təmiz, mavi və raketsiz səmadır. Belə olub, belə də olacaq, deyə Zelenski əlavə edir. Vladimir Zelenski dünyanı rəsmi Moskvaya qarşı yeni sanksiyalar qəbul etməyə, Rusiyanın ixracatından, xüsusilə neft və neft məhsullarından imtinaya çağırıb. Biz 12 gündür müdafiə olunuruq. Heç vaxt müharibə istəməmişik. Onu bizə gətiriblər. Biz heç vaxt öldürməyi arzulamamışıq. Ancaq bizə öldürməyi qismət olub. Avropa xalqlarını son 80 ildə görmədiklərinə dözürük. Avropada təcavüzün növbəti qurbanının hansı dövlət olacağı məhz bizim torpaqlarda həll olunur, deyə dövlət başçısı vurğuluyor. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov Ukraynadakı hərbi əməliyyatların istənilən an dayana biləcəyini açıqlayıb. O, bu barədə Reuters agentliyinə müsahibəsində danışıb. Müharibəni istənilən an dayandırmağa hazırıq. Bir şərtlə ki, Ukrayna tələblərimizi yerinə yetirsin. Onlar Ukraynanın hansısa bloka qoşulmayacağı barədə vəd verməlidirlər. Həmçinin Qrım Rusiya ərazisi kimi tanınmalı, Donetsk və Lugansk müstəqilliyi qəbul edilməlidir. Şərtlər bunlardır, deyə o bildirib. Ukrayna dövlətinə daha böyük güc vermək, Rusiya işğalına müqavimət göstərmək üçün iş adamlarına və əməkdaşlara xüsusi zərf hazırlanıb. Bu barədə Prezident Vladimir Zelenski martın 7-sində etdiyi ikinci video müraciətdə bildirib. Bununla Rusiyaya qarşı müqavimət gücünü artırmaq nəzərdə tutub, deyə Zelenski əlavə edib. Gürcüstanın Turizm Sənayesi Alyansının üzvləri Rusiya ilə qısa müddətli viza rejiminin tətbiqini tələb edirlər. Təşkilat məsələ ilə bağlı Gürcüstan parlamentinin sədrinə açıq müraciət ünvanlayıb. Sənəddə bildirilib ki, Rusiyaya qarşı sanksiyalara görə Gürcüstanda Rusiya vətəndaşlarının sayı kəskin artıb və bu, viza rejiminin tətbiqi ilə dərhal məhdudlaşdırılmalıdır. Məsələyə münasibət bildirən Gürcüstanın İqtisadiyyat və Dayanıqlı İnkişaf Naziri Levan Davitaşvili deyib ki, son vaxtlar Gürcüstana 20-25 min Rusiya vətəndaşı gəlib və bu say 2020-ci ilin analoji dövrü ilə eynidir. Turizm Sənayesi Alyansının müraciətinə gəlincə, nazir məsələ ilə bağlı təşkilatla danışıq aparılacağını bildirib. Qeyd edək ki, 2012-ci il martın 1-dən Gürcüstan Rusiya vətəndaşları üçün viza rejimini birtərəfli qaydada ləğv edib.
Bugün Haqada Beynəlxalq Cinayət Məhkəməsinin Rusiyanın Ukraynaya təcavüzü zamanı törətdiyi hərbi cinayətlərin araşdırılması üzrə ilk iclası keçiriləcək. Bu barədə Ali Radanın Milli Təhlükəsizlik, Müdafiə və Kəşfiyyat Komitəsinin üzvü Fyodor Venislavski məlumat verib. Bu, Rusiyanın hərbi cinayətlərinə beynəlxalq hüquqi qiymət vermək üçün ilk addım olacaq. Nəticəni bir neçə ay, bir il, hətta bir neçə il ərzində əldə edəcəyik. Çünki bu ciddi fəaliyyətdir. Amma biz nəticəni Beynəlxalq Cinayət Məhkəməsi hərbi cinayətkarlara qarşı konkret hökmlərində görəcəyik, deyə o bildirib. Qeyd edək ki, Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru Kərim Xan daha əvvəl Rusiyanın Ukraynaya hücumu ilə bağlı araşdırmanın başlanıldığını demişdi. Ukraynanın paytaxtı Kiyev ətrafına şiddətli artilleriya atəşləri davam edir. Ötən axşamdan Rusiya silahlı qüvvələrinin hücumları ilə müşahidə olunan paytaxtın şimal-qərb, şimal-şərq və şərq istiqamətində hələ də atəş səngimir. Ağır artilleriya atəşləri paytaxtın mərkəzində də aydın eşidilir. Xatırladaq ki, Rusiya Müdafiə Nazirliyi martın 7-sində yerli vaxtla saat 10:00-dan etibarən Ukraynada sükut rejimini elan etdiyini açıqlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə bəzi yerlərdə çiskinli yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-7, gündüz 8-12 dərəcə isti, Bakıda gecə 5-7, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sunundan 755 mm civə sunununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq ərazilərdə yağıntılı olacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün nisbətən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.